Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Aktrisa Xəyalə Quliyeva oğlu ilə fotosunu paylaşıb. Bir az xəbər verir ki, sənətçi övladının ad günü olduğunu bildirib. Dünyaya gəlişini həsrətlə gözlədiyim, mənə ana adını bəxş edənim, ilkim, ilk sevincim boyu boyumu keçəni Məhəmmədim ad günü mübarək. Yaxşı ki varsan, doğulmuşsan, səni verən Allah şükürlər olsun. Sağlam, xoşbəxt, firavan böyük. Həmişə arxanda dağ kimi görüm səni. Allah sənə xoş günlər, bizə isə o günlərin şahidi olmağı nəsib etsin deyə Xəyalə paylaşımına qeyd edib qeyd edək ki, Xəyalənin Arzu adlı qız övladı da var. O qızı ilə birlikdə seriallara çəkilir.